İkralıqı qədərli körümələr, yaxşı misilər, Şincan Sabah Mədəniyyət Arxıdı Çəkşirikdi işləyən Şincan Mərbət Elektron Sözü Çəkşirikdi tacdarlığına ağan Sabah Küyü programımızın yeni sani bir gün sizlərdən yəndə edərləşdi. Mən Riyasəçi dostanla Nazgül Tırsıncam. Qədərli dostlar, bu sən programımızda biz yenə əziz mihmalarımızdan bərəylərini mana səhnimizin tördün oran ağızıq. Bir yaxı olsa Şincan Sənət Yurti Muqam Ömüginin Dövlətlik birinci dərəcəlik naxşçısı Şindaqla Muqam İzbasari Məhməd Tursun Barat akımız buldu. Qarşalımız aka. Rahmet. Hani ekran arqılıq, tamaşı bilirsiniz bir salamınızı yolu etsiniz. Salam, Sabah Mədəniyyət Tarxı Çəkşik Şərkisinin bu programımızda katlaşıp, mən özəm naiti xorsalıqız qaldım. Bu program arqılıq səhvlən dedarlaşqalıqımdan tolım xorsam mən. Rahmet aga. Üzgülüm demişim, çoğun keçiliklerde muqam veya ki xalıq naqşlarını oralıp daim tamaşı bilabla, her millet xalqı bilan yüz görüşüp geliyordunuz. Lekin yıqı yağı tazı köyümün doğu belkim xizmet aldıraşçılığı boğam olsa gerek deyip oyuldum. Onda xosam işim, muqam oralış ya ki muqam ügünüş işlerde siz muqam izbasarı bulup meyip geldiniz. Muqam ügünüş mü intay müşkül bir cariyan. Şu siz okuğa vaxtınızda mı iş kesip okudunuz mu? Naxş kesip okudunuz? Onun deki? Okuğa vaxtımda 1991 yılı bizim şu sene şöyenin muzika mağarıp kesip kegen. Kegen dekin şu naxş kesipini asas kılıp okup 95 okuş bitirip Şincan Muqam Ansambalı hizmet kurulaştım. Hem de o muzika mağarıp kesip okuğan dekin naxşını asas kılıp mağmay muzika hem naxşa Onursal hem şu oxtuşluk cahitli ki şu derslerin asas kılıp mağam kiyin. 2005 yılı özem şu intan birip Özbekistan Devlet Müzik Konservatoriyası gibi verip enenevi hanenliklerimiz Muqam icracılık kesip ucu magister aspirantlıkını okup kayıtıp kegendikin. Şu Muqam ansambılda izcil, şu Muqam eğitiş, halk naqsını icra kılış, Muqam izbasarının terebiliş hizmetlerinden meşgulu bulatı, meşgulu bulatı. Toluma əhmiyyətli bir iş babdı. Demək əmsə, hazır qədər bayatın digilimizdək, həlq naxsi və muqam sizin kimişi sənət hayatınızda ızçıl davam etib kilvatıdır. Əndi, bugünkü səhnimizgə qandaq bir yen küy əb gəgəndu, dəb dostlarım bəlkəm oyla atıqan buluşu mümkün. Özəm tekstin muzikisini özəm işləgən, yazğan, meyli digən yeni əmdi, özgücü orlanğan, onursal xarakterlik bir naxşamını Soğa tüsüptü de taktım kılıp ek geldim. Haa, mundaqtan. Mən tığı çoğun bir məlum bir xalıq naqşlarını əp kəldim ki, dəb oylağa qandaq olub əndi bu icadiyyətki qədəm əp qaldınız? Əmdi bir naqçı boğun, ya ki, müşü sənətçi, ya ki, müşü kesibdən şüqlanıqadım. Önür olsal sapağını yetildir şükürəkdi. Məsələn, tekistini yazımısı mı? Biləliydiğən, şunun məzmunu çökəliydiğən. Ənəndi ki, ma icadiyyət muziksin işləçəriyəndim, şunun azıraq bir qabiliyyəti buluş gerek. Mən izcələm şu kəsibimdə bilən şoğunlu şəriyanda özəmimdən kəsibimdən sırt şu şiir icadiyyəti bilən, ənəndikin muziki icadiyyətləri bilən şoğunluğumu həm özəm eğitim həm də üzü yezib, üzü işləb, üzü bu şu üzü qiqan əmgək üzü qiqan təhdiyyət digəndə oxşar. Şunu şu cəhətlədim özəmdən ancaq üç qabiliyyətim var. Şunu uğunluğumu birləşdirib özəmdən kəsibim bu naxşılıq Hayatımda mışında özümün kendiliğin icadiyatlarım var. Annenkin özümün kestiştirdiğim taktım kıran soğuluğu belgen icadiyatlarım var. Bu da katımlıkta mışın icadiyatımını ek geldim. Naitim yaxşı öptü. Ondaq da bu yeni küyüge birlikte cürü bulaylı. Merhamet. Soysam yar seni Men soygendek soymisen meyli Çin yürektin soysam yar seni Men soygendek soymisen meyli Fida kılsam sana Sana barım mı Sen men için kılmasan meyli Sam sana sana barım ni sen men için kılmasan meyli
Mana Şinjan Sanat Yurti Muqam Ümigini Usulçisi Kamila Kızın Pervazı'da bu naqşınız texmo bizge bək özgüçe huzur bədi. Rəhmət. Texmi yeni icadiyyatlarına davamlıq hər millət xalqıya sunub tırşınızda. Tələk təşmən. Rəhmət. Şu naqşam Pervazı ələp əgən bizdən ataqlıq yaş közü kürünüb atqan sınım Kamila Gümü. Rəhmətdən böldürmə. Rəhmət. Onda ka, sizlər oydu mu kompüter işlətdim sizlər? İşlətimiz. Vallahi adırın aydır aydır bir kompüter bomuz bomaydı. Bomaydı gene, şundaq mu? Əndi mən izcilmişi bir qançısan proqramımızda izcilmişi məribət şirkəti işləb çıxalqam. Şundaq bir toğuğundan damdıq. Köp ıqtidarlıq mı şundaq bir kompüterini tonuşturup kilu atmən. Əndi ötkən qıtımlada naiti təpsiyyə tonuşturdum. Əndi bunu üstüde mundaq bir əynəkdək bir nəsturamdı. Bu nesninki rolu bək çonke. Bu nəmdə sihirlik, aynak yakın sihirlik közdəb qıydı ki, bu işin mərbə şirkətininki işləb çıxalan bir ögünüş kompüteri, bunun mağı közdəmdi. Bir şey əkəsək, bu işin aslı qanında kitabını qoysaq, məsələn, bu nəhmədən özü oq bir eləyirik. Oq bir eləyirik. Onun başqa həmdə bu işin kompüterinin işçiyə, məsələn, Ali Məktəb imtihan verdiği Allah ya ki, doluqsuzun pütürü toluq oturuq örülməkçi boğandı ki, imtihan verdiği ballarının ki, xılmıxıl oxuşuqları ya ki, imtihan münasibətlə Monika Uşulur mu? Sığdırılğan ki, şuna Muşi arqılıqla bunu aldı qoyub, şuna münasibətlik məzmunların izləb tepişimizə mağı sihirlik əynəklə bək rolu var ki. Şuna şüqəm de bu kompüterini mən bu şəxsən bək yaxşı gördüm. Əgər həm de Muşi Yasi Marpıdan başlayıb qavucun qıçı ədəbdu, əgər həm de sahədə Muşi'nda qorallar, əplik ügünüş qoralları meydan ki, əgər olsa texim yaxşı bulaq ki, doxşundaq mı? Doğru. Bəlkə mən yıqın kəlgüsü də mərbə şirkti. Hər bir sahə üçün Muşi'nda bir əpçil ügünüş qorallarına oturaq əpçıxışı mümkün də böyləyəm. İşinə Allah texim 10 şıx olsun.
Ахырда яна дайдан хана сөзүңүз бар экен? Ахырда дайдыгым, бу программага өзүм бир накшамны согусупту да тактым кылып келип, Биядиянаныки нургун биздинки яш избасарларыбыздынки накшасын аңдым һәм көрдүм. Bunun dinkiki bizim senet izbasarlarımız, senet cihati izbasarlarımız bizim kendimizin tahmin köptöp çıkışı. Endikin sabah şirketininki bizdek muşu kendimizin ege şükçüle izbasarlar bulup kilo atkanmış ballağa şer şart yaratıyıpmış sahnelerini. Hem bizdeki mu yana yana nakşlarımızga muş sahnelerini cabdup, yasap biz üçün bir sahne hazırlaptı. Şunu sabah şirketininki bunun dinkiki terakiyatı, bunun dinkiki işlerinden tahmin muhtuqluk, gelbilik buluşunu. Çünkü onu da ümit kılmıyor. Rahmet, aga sizning ishlaringiz o'ng'ish bo'lsin. Rahmet. Ekranga qadrli ko'rmanlar, Shinjang ma'rifat elektron so'z chekishlikti tajdarligini olgan bu san programmamiz mana shu yerda oyoqlashdi. Ad programmamiz texim sarxil, ad ko'rishaylik. Xayr-xush.